hörmətli müəllimlər, əziz tələbələr. Yenə də hər birinizin təhsilin, tərəqqinin və elmin işığında Azərbaycan Dillər Universitetinin bu möhtəşəm zalında xoş gördük. Elm köməksizlikdə yoldaşımız, xoşbəxtliyə tərəf yol göstərəmimiz, dostlar arasında ziynətimiz, düşmənlər yanında silahımızdır. Elm həm bəşəri, həm də milli sərvətdir. Əgər əvvəllər dövlətlərin qüdrəti, onların hərbi potensialı ölçülürdüsə, zaman keçdikcə bu məfhumu ondan daha dəyərli olan elm və təhsil əvəz etdi. Bugün bura yığışmağımızın səbəbi də bütün həyatını elmə həsr edən əsgər müəllimin yaradıcılığına nəzər salmaqdır. Elm həyatı, ziyalı ömrü coşub çağlayan bir selə bənzəyir. Bu selə qoşulanlar, öz şəxsi həyatını xalqın maariflənməsinə həsr edənlər üçün həyat əbədi, ömür sonsuzdur. Bugünkü qəhrəmanımız Əsgər Zeynalov kimi. Əsgər müəllim 60 ilin şuurlu həyatının yarıdan çoxunu Azərbaycan təhsilinə, gənclərin maariflənməsinə həsr etmiş böyük bir ziyalıdır. Əsgər müəllimin keçdiyi 60 illik bir alim ömrünün həm əzablı, həm maraqlı tərəflərini tədqiq etmək yəqin ki, çox çətindir. Çünki Əsgər müəllim adi insan ömrü deyil, böyük bir ziyalı ömrü, çətin alim ömrü yaşayıb və bir çox, həyatı boyu bir çox iliklərə imza atıb. Əsgər müəllim Azərbaycan Ədəbiyyatşünaslığında yeganə tədqiqatçıdır ki, namizədliyi bir dillə, doktorluğu isə başqa bir dillə bağlı yazmışdır. Azərbaycan Ədəbiyyatşünaslığında Voltaire və Hugo haqqında ilk monografiyalarda məhz Əsgər müəllimin qələminin məhsuludur. Qətiyyətlə demək olar ki, Əsgər müəllim Fransız ədəbiyyatı üzrə Respublikada ən güclü mütəxəssislərdən biridir. Bütün bu fəaliyyətindəki uğurlarla bərabər ən əsası Əsgər müəllim hamının qayğısına qalan, dərdinə dərman olmağa çalışan təvəzzökar insandır. Əsgər müəllim, sizi, gözəl pedagogu, istedadlı alimi, gənc nəslin bacarıqlı tərbiyyəçisini, universitetimizin professor müəllim heyəti və tələbələri adından anadan olmağınızın 60 ili münasibətlə səmimi qəlbdən təbrik edir və icazənizlə tədbirimizin rəsmi hissəsinə başlayırıq. Beləliklə, Əsgər müəllimin ömür yoluna nəzər salmaq üçün Asiya Universitetinin rektoru, Bakı Dövlət Universitetinin Dünya Ədəbiyyatı Kafedrasının müdürü, filologiya elmləri doktoru, professor Cəlil Nağıyevi dəvət edirik. Yoldaşlarım, dostlarım, tələbələrimiz, müəllimlərimiz, mənə bu gün sizin bu gözəl xanım qızlarınıza dediyiniz kimi möhtəşəm akt salonunda, möhtəşəm salonumuzda mən dostum, Azərbaycanın gözəl ziyalılarından biri olan əsgər müəllim haqqında bir kəlmə danışmaq üçün imkan verdiyiniz üçün, bu şərait yaratdığınız üçün sizə, rəhbərliyinizə, xüsusilə də universitetimizin bu universitetin rektoru Səməd müəllimə dərin minnətdarlığımı bildirirəm. Mən Əsgər müəllim haqqında təbii ki, çox geniş danışmaq olar və danışacağıq da burada Əsgər müəllimin iş yoldaşları, onu çoxdan tanıyan, onunla bir yerdə işləyən, onun demək bütün yaradıcılıq yolunu gözləri qarşısında izləyən insanlar var və o adamlar da yəqin ki, Əsgər müəllim haqqında özəl sözlərini deyəcəklər. Mən çıxışa keçməzdən əvvəl onu, yəni bir qədər daha doğrusu əsaslandırmağa çalışıram ki, nəyə görə mən, yəni bir başqa bir universitetin Dünya Ədəbiyyatı Kafedrasının müdiri kimi, yəni başqa bir universitetin əməkdaşı kimi sizin sevimli müəlliminiz, tələbələrə deyirəm bunu əvvəldə, bizim gözəl dostumuz Əsgər müəllim haqqında çıxış eləməyə yararlı oldum. Mən Əsgər müəllim haqqında Əsgər müəllimdən xeyli vaxt tanışam və bir müddətindən əvvəl söz çıxəndə ki, Əsgər müəllimin yubileyini keçirtmək fikrindədirlər və Əsgər müəllim nə idi ki, mənim haqqımda bir Əsgər müəllim deyərsən, mən onu tanıdığım adam kimi, mən məmnuniyyətlə o Əsgər müəllim haqqında söz deməyə razılıq verdim və iş elə gətirdi ki, mənə Əsgər müəllim dedi ki, bir qədər
bu çıkışımı biraz genişleyeyim. Esrem Elim hakkında ne diyebilirim ben? Esrem Elim'le tanış olmağımla başlamak istedim. Ben iyice tanış olmuşam. Belə çıktı. Ümumiyyətlə, ben bu üniversitede çoxlu dostlarım var. Çoxlu dostlarımla bir yerdə əməkdaşlıq eləmişim. Müxtəlif sahələrdə, müdafiələrdə işləyirmiş, eləmişəm. Gənclərin yetişməsində mümkün qədər əlimə gələn eləmişəm. Əsgər müəllimlə də tanışdığım, mən Aliyyat Sizce Komissiyasında ekspert olan zaman mənə bir iş verdiler. Oxumaz müəllimin yolunda bizim ekspert şurasının sədri. Demək, Fransa Voltaire'in yaradıcılığı ilə bağlı. Ve ben o işi okudum ve hakikaten de bu işin gayri-adi bir iş olduğunu gördüm. Şimdi ben o iş hakkında bir kadar geniş tanışacağım. Ve ondan sonra ben Esker Bey'le tanış oldum. Bizim nasıl tanıştığımız o vaxtdan bugüne kadar devam edir ve öyle çok yakışı devam edir. Hem de emektaşlık bakımından devam edir. Birbirimize bazen məsləhət veririk, birbirimizdən məsləhət alırıq, öyrənirik birbirimizdən və mən hesab edirəm ki, əsl ziyalı həyatı da elə əsgər müəllimin ziyalı həyatıdır ki, o həqiqətən də bu aparıcı qızımızda dediyi kimi, həqiqətən bu 60 illik ömrünün böyük bir hissəsini xalqına, vətəninə, millətinə xidmətdə xidmət ərz etmişdir. Mən indi onun biografik tədqiqatlarını, məlumatlarını vermək, mən sizin vaxtınızı almaq istəmirəm. 51-ci ildə Zəngəzurda 1951-ci ildə demək ki, sentyabranın birində sentyabran 27-ci anadan olub. Demək ki, uşaqlıq illərini yuxarı necilanada olduğu iqtidaisini ki, yuxarı necilində sonra onu da orta məktəb təhsilini alıb. Ondan sonra bu üniversitetin o vaxt xaricilər institutuydu. Həmin bu üniversitetin Fransız dili şöbəsində qəbul olunur və daxil olan qutarandan sonra əsgərlik xidməti olan bu dedər yemək proyektada xidmət edib və nəhayət bu vaxtdan qayıdandan sonra Azərbaycan Millət İlmlər Akademiyasının aspirantı, disertantı olub orada bayaqlardan disertasiya yazıb Mirəli müəllimin və Temur müəllimin rəhbərliyi altında. Nəhayət ondan sonra müəllimlik fəaliyyətində başlayıb. Həm kənddə müəllim işləyib, demək ki, doğulduğu yerdə, həm Ağdərədə, Azərbaycan Qarabağ zonasında demək ki, müəllim işləyib. Və nəhayət, yəni qısa olaraq demək istəyirəm ki, mən bu məlumatları, biografik məlumatları və başımıza gələn böyük faciə, yəni Ermənistanda, Qərbi Azərbaycanda yaşayan bizim soydaşlarımızın, həm vətənlərimizin, qardaşlarımızın, bacılarımızın başına gələn fəlakət, qala, əsgər müəllimi də, müəllimi də başlayacaq keçməmişdir. 88-ci ildə kütləvi köçünün sonuncu dəfə bizim Qərbi Azərbaycandan, doğma torpaqlarımızdan, insanlarımız köçdən zaman əsgər müəllimi də öz ailəsi ilə Bakıya, Azərbaycana, yəni qurbura köçməli olmuş, Xırdalanda, Abşeronda məskunlaşmış və yəni bu, deyildi burada, onun həyatında doğrudan da bu çox ağır günlərdir. İnsan özelliklər eşiyindən doğulduğu yerdən ayrılması ağır məsələdir. Amma Əsgər müəllim həvəsdən düşmədi, çəkilmədi, əli işdən soyumadı. Ürəkdən, canından özünü elmə bağladı, tələbələrə bağladı, kəsilə bağladı və onun nəticəsidir ki, bu günə qədər Əsgər Zeynalov Ali Təhsil Müəssisəsində, bir universitetdə, gözəl bir universitetdə, gözəl bir kafedranın, Fransız dili kafedrasının müdürüdür və elmlər doktorudur, professordur. Əsgər müəllimin yaradıcılığı haqqında nə deyə bilərəm? Yəni, bu biraz biografiyası idi, biraz yaradıcılığı haqqında mən danışmaq istəyirəm. Əsgər müəllimin yaradıcılığı müxtəlif şaxəlidir, rəngarəngdir və geniş bir diapazona malikdir. Yəni, biz bilirik, klasik elmdə əsasən alimlər bir istiqamət tutub, o istiqamətlə inkişaf edirlər.
Yani ya dilçilik olsun, ya dedeşnaslık olsun, ya riyazet olsun, dahli yoktur. Ama Əsgər müəllimin görünür, onda bir sinerji var, daxili bir qüvvə var ki, o öz yaradıcılığını yalnız bir də sahə ilə, yəni Fransız ədəbiyyatının təqdiqi ilə və yaxud da namizədli dissertasiyada yazmışdı, folkloristikadan, bayatılardan onunla kifayətlənmədi. O, eyni zamanda elmi publisistika ilə məşğul oldu, ali publisistika ilə məşğul oldu, tərcüməçiliklə məşğul oldu. Yəni, hələ bu, bəlki, onun elmi tədqiqat yaradıcılığını deyirəm və biz adətən unuturuq ki, müəllimin ən böyük yaradıcılığı onun dərs deməkdir. Əgər müəllim, yəni burada tələbələrimiz oturur, mən bunu tələbələrə müraciətlə deyirəm, əgər müəllim doğrudan da tələbələrinin rəğbətini qazana bilirsə, özünü onlara sevdirə bilirsə, mən isə verirəm ki, bu müəllimin ən böyük yaradıcılıq qabiliyyətidir. Çünki adam hər bir mütəxəssis öz sahəsini gözəl bilə bilər, yaxşı bilə bilər, amma onu necə çatdıra bilir? Necə o işi görə bilir? O, şübhəsiz ki, bir yaradıcılıq olmasıdır və mən isə bilirəm ki, Əsgər müəllimin yaradıcılığının bir qolu da onun müəllimlik fəaliyyətidir. Demək ki, mən qısaca yəni, xarakteristika vermək istəyirəm, səciyyələndirmək istəyirəm ki, folklorda, folkloristikada, indi mən bir qədər də folkloristikada məşğul olmuşam, bayatılar janrı ilə, Azərbaycanda bayatı janrı ilə bayatı formasıyla, xalq şehrimizin bayatı formasıyla xeyli tədqiqatlar aparılıbdır. Adama elə gəlir ki, bəzən bu 4 misralıq şehirdə elə bir nə hüküm var ki, bu qədər insanlar bunun haqqında, bu şehirlər haqqında belə əsərlər edir. Bu bayatlarımız, o cümlədə atalar sözlərimizdir, məsələlərimiz, hər cəncə çox kiçik olmalarına baxmayaraq, məzmunca həddindən artıq dərindir. Və onların rəngləri, mənaları, o qədər çalarları o qədər zəngindir ki, onları araşdırmaqla, öyrənməklə, onun dərinliklərinə getirmək qeyri-mümkündür. Və üstəlik də Əsgər müəllim görünür ki, yəni içindən gələn bir arzu idi ki, Ermənistanda adlandırdığımız respublikada, o ərazidə bayatıların mövcudluğuna toxundu ki, yəni, Qərbi Azərbaycanda bayatılar nə formadadır? Və o tədqiqatında təxminən, yəni orada da məlumdur ki, bir sıra Ermənistanın Əlyazmaların üstündə, materiallarında, digər muzeylərində və s. araşdırmalar apararaq 500-dən artıq bu bayatı, yeni bayatı, yəni bayatılar çox həddən artıq zəngindir. Bizim 15-ci əsr, 17-ci əsrlərdə yaranmış bayatlarımız var, 18-19-cu əsrlərdə yaranmış bayatlarımız var, bu gün yaranan bayatlarımız var xalq arasında və Azərbaycan nə qədər, harada Azərbaycanlı yaşayırsa, orada mütləq bayatı var. Amma bilirik, biz qonşularımızın, mənfur qonşularımızın xislətinə bələdik. Onlar bizim musiqimizi də, adət-ənənələrimizi də, çalğı alətlərimizi də, geyimimizi də, yeməklərimizə qədər hamısını özünləşdirməyə çalışırlar. Yəni, hamısı biz deyirlər, dolma bizimdir, tar bizimdir, saz bizimdir. Yəni, mən buna düşə bilmirəm. Bu dolma sözünün və yaxud da özü türk sözüdür, sazın, tarın, bunu eyni zamanda, elə bu baxımdan da, bu kontekstdə də ermənilər bizim bayatlarımızı özləşdirməyə çalışırlar. Necə ki, Köroğlu deyirlər, Köroğlu bizim daşlarımızdır, eləcə də bayatlarımız əqdində. Əsgər müəllimin tədqiqatının ən üstün cəhətlərindən biri oldu ki, o sübut etdi ki, heç vaxt ermənilərin bayatısı olmuyor və ona da bilməz. Çünki bu erməni psixologiyasından uyğun gəlmir. Bu sırf türk psixologiyası, Azərbaycan psixologiyasının bir məhsuludur. Və bu baxımdan mən işə bilirəm ki, Əsgər müəllimin bu tədqiqat işi, yəni namizətlik yolunda, namizətlik adlandırıldı, indi fəlsəfə doktoru deyək onlara, bu işi həddindən artıq o dövr üçün və bu günün özü üçün əhəmiyyətli işlərdən biri sayılır. Nəhayət mənə daha yaxın olan nisbətən Fransız ədəbiyyatı haqqında, daha doğrusu Əsgər müəllimin Fransız, yəni Fransız dili mütəxəssis olduğuna görə, Fransız mənbələrdə çox yaxın mənbələdə olduğuna görə, bu ədəbiyyatı, yəni bu günə qədər bizim çoxlarımızın bilmədiyimiz mənbələri aşkarlayıb bizə çıxardığına görə bu məsələyə diqqət yetirmək istəyirəm, sizin diqqətini çatdırmaq istəyirəm. Yəni burada, bu məsələdə çox gözəl Fransız ədəbiyyatı, Alman ədəbiyyatı, İngiliz ədəbiyyatı,
diğer sahələrdə gözəl mütəxəssislər var. Yəqin ki, Fransız ədəbiyyatı mütəxəssisləri əsgər müəllimin Fransız ədəbiyyatı sayəsində gördüyü işlərin layiqi qiymətini bilirlər. Hər halda mənim də bu barədə öz fikirlərim var. Əsgər müəllim demək olar ki, Fransız ədəbiyyatında, yəni 18-ci əsr Fransız maarifçiliyi müəyyən qədər, əsgər müəllimə qədər araşdırılmışdı. Amma o tamam başqa nöqteyi nəzərdən, başqa prizmadan öyrənilmişdi. Əsgər müəllim bu əsasən bir böyük Fransız maarifçisini, Voltaire'in yaradıcılığını götürdü və bu yazısının yaradıcılığında dram əsərləri, povest də, romanı da deyək, esselərini əsas nümunə kimi götürərək Fransız ədəbiyyatının çox nadir nümunəsindən bir nümunəsi haqqında Azərbaycanda araşdırma apardı. Və mən deyə bilərəm ki, biz bu kitabı manakına qədər çap olunduğu dissertasiyada mən oxumuşam. Bu, həqiqətən də Azərbaycanda Fransız ədəbiyyatına verilən çox yüksək qiymətlərdən biridir və Voltaire haqqındakı tədqiqat da çox qiymətli tədqiqatlardan biridir. Biz bilirik, Voltaire öz zəmanəsinin oğlu idi, öz vətəninin, öz millətinin oğlu idi, Fransız idi və Fransız maarifçisi idi. Onun yaradıcılığında da bütün böyük şəxsiyyətlərin yaradıcılığında olduğu kimi ben bunu artık kabul etmişim ki Voltaire həqiqətən 18-ci əsrin ən şəxsiyyətlərindən biridir. Ziddiyyətli fikirlər vardır. Məsələn, onun Məhəmməd Peyğəmbər haqqında fikirsi təpədən dırnağa qədər yanlış bir mövqədən yazılmış əsərdir. Yəni biz müsəlman aləmi olaraq deyil, obyektiv gözdən baxanda bunun çox yanlış olduğunu gördük. Yəni bu risalət olaraq ona belə qiymət verilir ki, güya o Məhəmməd obrazını, Məhəmməd Peyğəmbər obrazını rəmzi şəkildə ötürüb, simvoli şəkildə ötürüb, ya onun şəxsində bir Avropa despotunun obrazını verməyə çalışırdı. Amma hər halda mən güman edirəm ki, burada hər hal müəyyən mənada Voltaire'in də daxil olduğunu digər alimlər kimi, Kant kimi və s. bir Avropa mərkəzçiliyi, yəni evrosentrizm deyilən bir Avropa mərkəzçiliyi mövqeyi var idi. O Avropalının demək müsəlmanlara qarşı bir qısqanc münasibətini göstərməyə çalışırdı. Amma bununla bərabər onun digər əsərlərində, məsələn tutaq ki, Zərdüştü ilə əlaqədar yazılarında, Avesta ilə bağlı yazılarında, digər əsərlərində Şərqə çox yüksək qiymət verdiyini gördük. Yəni məndə onun dissertasiya kitabından hətta parçalar yazmışam ki, Voltaire hesab eləyir ki, biz deyirik, sadə nəticəsinə, tez inanmağımızdan elə hesab eləyirdik ki, biz hər şeyi kəşf eləmişik, küyə biz hər şeyi Fransızlar, yəni Yahudilərdən alıblar. Amma dərinə gedəndə görürük ki, belə deyil. Biz, biz hər çox yeniyik. Bizim bizdən daha qədim xalqlar, millətlər, ədəbiyyatlar, mədəniyyətlər var. Və sonra onun yaradıcılığında ana xətlərdən birini də demək Türklüyə, Türk dünyasına, Türk mədəniyyətinə, Türkə münasibət çox əhəmiyyətli yerlərdən biridir. Demək ki, bu bu məsələ də çox maraqlı diqqətə layiq məsələdir. Çünki biz bilirik ki, 19-cu əsrdə Avropada türklərə münasibət heç də bir mənalı və yaxşı deyildi. Çünki onları, Osmanlıları qəsbikar, qan içən, Avropaya hücum edən bir müsəlman dövləti kimi təqdim edirdilər və çalışırdılar ki, maksimum dərəcədə onu gözə salsınlar və hətta sonraki dövrlərdə, yəni 19-cu əsrlərində var onun digər yazıcı və şairlərin türklərə qarşı Yunanlılar tərəfində vuruşması və s. məlumdur. Belə bir mühitdə, 18-ci əsrdə bir Avropa maarifçisinin, öyrə görkəmli dahil bir maarifçinin türklərə belə yüksək qiymət verməsi, onların şəcərəsini, kökünü öyrənməsi, onların fikirlərlə, Hunlarla, eyni köklərin, eyni mənşədən olmasına, onların çox mərk, güzar, zəhmətkeş adamlar olmasını göstərməsi bir daha, yəni Voltaire dünya görüşünün həm ziddiyyətini, həm də böyüklüyünü göstərir. Yəni o bir tərəfdən əgər müsəlman dininə mənfi münasibət bəsləyirdisə, məsələn Məhəmməd obrazından gördüyümüz kimi, digər tərəfdən şərqə çox yaxşı baxırdı və
bunu müşekkimetlendirmek lazım. Ondan sonra onun o yaratıcılığında o hem de çoktan işlendiği bir sahede Victor Hugo esas onun bu sahede 12 kitabı çıkıldı. 2001'de, 2011'de, 2010 yılında bir 10 yıldan fergiyle bu kitap yerden yerinden neşe olundu. Üzerinde işlenmiş şekilde. Victor Hugo da romantik şair kimi dünya edebiyatında çok büyük şairdi. Azerbaycan'da Victor Hugo'nun Heyl eserleri, Sefirler mesela 93 yıl eserler tercih oldu ve talebelerimiz, gençlerimiz onları yakışık okuyorlar, bilirler. Ama efsane olsun ki Victor Hugo'nun yaratıcılığına ayrıca hususi tedrikat lazımlı seviyede hesap olunmamıştır. Esker Bey'in bu koşulunu görerek Victor Hugo hakkında da onun şerge münasibeti, Victor Hugo'nun ümmetli yaratıcılığı isimleri vesaire hakkında çok meraklı bir tedrikat işi yazmıştır. Nihayet ben vaktinizi çok almak istemiyorum. Esker Bey'in yaratıcılığında bir istikameti de hususuyla yenilemek istiyorum. O Esker Bey'in bir vatandaşlığından gelen, yani onun elminde de bir vatandaşlık var. Müellimliğinde de bir vatandaşlık var. Vatanı seven, halkının oğlu olduğunu gösteren hususiyetler var. Ama onun vatandaşlığını gösteren bir kol da var. Bu onun, yani böyle hesap edilir ki belki de publisist ikamı diye, elmi publisist ikamı diye. Ama ben bunları daha çok bir vatandaşlık mövkeyinden yazılmış bir eser hesap edilirim. Bu onun demek ayrı ayrı şahslar hakkında çok derin araştırmalar yapılması, bazı şəxslərin biografiyasını üzə çıxarması, onların sanki yeniden Azərbaycan millətinə, Azərbaycan xalqına qaytarılması xidmətidir. Bu istiqamətdə deyil mənim fikrimcə, bu həm də dərin elmi araştırmadır. Əsgər müəllimin yaradıcılığında yəni onun vətəni olan, doğulduğu yer olan İrəvan mühiti, İrəvan zonası və o zonadan çıxmış ziyalılara həsr olunmuş İrəvan ziyalılarıdır. Yəni bu kitab, mən hesab edirəm ki, nəyə görə qiymətlidir? Yəni, təbiidir, çox sadə izahı var bunun. Bizim mənfur qonşularımız zorla çalışır, sübut eləməyə çalışırlar ki, indiki Ermənistan ermənilərin torpağıdır. Əsgər müəllimin tədqiqatlarından görülür ki, bu nəsillər 150 il kəcərəsi var, kökü var bu nəsillərin. Və bu nəsillər nəinki tək Azərbaycanda, dünyada məşhur insanlar yetişdiriblər burada. Filosoflar, bəstəkarlar, alim, digər sahənin mütəxəssisləri, alimləri, həkimlər və s. Yəni, bu sadə yerdə yetişə bilməzdi. Bunun üçün qeyri-adi, yüksək istedad lazım idi, qabiliyyət lazım idi. Və bunun çox şərtləri var ki, yəni Əsgər müəllim bütün bu şərtləri bir alim tədqiqatı kimi araşdırmış və onlar haqqında çox maraqlı, çox qiymətli kitablar yazmış. Onun əsərinin kitabı Azərbaycan dilində çox tez yayıldı, oxundu, maraqla qarşılandı və onun nəticəsi idi ki, sonra başqa dillərə də, rus dilinə və s. ingilis dilinə tərcümə olundu və bu kitab indi bu dəqiqə hazırda müxtəlif dillərdə oxunmaqdadır. Əsgər müəllimin qiymət haqqında qısaca onu da demək istəyirəm ki, o həm də bir tərcüməçidir. Fransız ədəbiyyatından, orijinaldan tərcümələr edir. Və bunu niyə xüsusi vurguluyam? Yəni, bu universitetin böyük fəaliyyəti, böyük xidmətlərindən biri də odur ki, bu günə qədər Azərbaycan elmində, ədəbiyyatımızda boşluq olan bir orijinaldan tərcümə məsələsi var. Biz ənənəvi olaraq, yəni bizim dilləri yaxşı bilməyən, yaxşı bilən mütəxəssislərimiz olmadığına görə bizim tərcüməçilərimiz adətən Avropa ədəbiyyatını, Qərb ədəbiyyatını, hətta Şərq ədəbiyyatını belə rus dilindən tərcümə edirlər. Hətta yəqin ki, siz buradakı yaşlılar nəsli bilir, Nazim Hikmətin əsərini türk dilindən, Azərbaycan dilindən tərcümə eləməyə Sovet rejimi icazə verir. Deyirdi, mütləq onu rus dilindən tərcümə edir. Öz dilimizdən olan əsəri rus dilindən tərcümə edir, sonra bizim dilimizə tərcümə edirlər. Və bu bəla bu günə qədər, hələ bu günə qədər əsrlər olsun ki, Azərbaycanda qalmaqdadır. Yəni, əsgər müəllimində, bu universitetin mütəxəssislərinin də və bütün gənclərimizin də böyük xidmətlər ondan ibarətdir ki, artıq Avropa ədəbiyyatı, dünya ədəbiyyatı bizim dilimizə orijinaldan tərcümə olunmağa başlayıb. Mən bu sənədə də əsgər müəllimə gəlindiyim. İnanıram ki, gələcəkdə də əsgər müəllim bu sənədə öz fəaliyyətlərini davam etdirəcək. Sözümü yekunlaşdırmaq istəyirəm, vaxtınız çox aldı, gördüm sizi.
Demek ki Əsgər müəllim hələ həqiqətən çox gəncdir. 60 yaş mənim fikrimcə bu dəqiqənin özündə çox gənc bir yaşdır. Və mən xüsusilə Universitetin rəhbərliyinə, rektorluğuna minnətdarlığımı bildirirəm ki, 60 yaşlı Əsgər Zeynalovun yübleyini keçirdir. Onun demək həyatına bir daha nəzər salma, onun yaratıcılığını təhlilləməyə, ona bir müəyyən mənada tam olmasa da qiymət verməyə imkan verir. Və mən tümay edəm ki, Əsgər müəllimin bundan sonra ən azı bir 60 il ömrü var ki, gördüyü işləri bir daha dərindən görsün. Təşəkkür edirəm, sağ olun. Təşəkkür edirik Cəlil müəllim. Proqram xarakterli çox geniş məruzənizə görə və bir xatırlatmaq etmək istəyirəm ki, əslində yubileyin proqramına görə Universitetimizin rektoru Profesor Səməd Seydov giriş sözü ilə tədbirimizi açıqlan eləməli idi. Sadəcə, Universitetimizin rektoru çox vacib bir prezident administrasiyasında görüşdə olduğu üçün yəqin ki, yubileyin giriş prosesində bizə qoşulacaq və Əsgər müəllimi təbrik eləyəcək. İndi isə Əsgər müəllimin 60 illik həyatından bəhs edən kiçik bir video çarxına baxmağa sizə dəvət edirik.
Ama Azerbaycan'da bu sefkili araştırmalar indiyeden olmamıştır.
Doğrudur. Bir çox ədəbiyyatşünaslarımız Fransa və Azərbaycan ədəbi əlaqələrindən bəhs edərkən bu məsələlərə toxunmuş və dolayısıyla bir çox fikirlər söyləmişlər. Amma Əsgər Zeynalov qədər bu mövzuya ümumi şərh kontekstindən baxan ikinci bir araşdırmacımız yoxdur. Və onun bu əsərini əhatə baxımından, mövzuya fərqli yanaşma baxımından yenilik gətirən bir əsər kimi qəbul etmək lazımdır. Les Republikan qəzetinin baş redaktorunun müavini Daniel Gördür yazır. Əsgər Zeynalov öz dissertasiyasını Voltaire'in şərh yaradıcılığından müdafiə etsə də, ancaq dahi Victor Hugo onun sevimli yazdı. Alexander Dumas, Balzac, George Sand, Robert Mopassan yaradıcılığından Ferney kəndində yaşamış Voltaire ilə bağlı yumorlar danışır, ancaq həmişə Victor Hugo'nun üzərinə dair. İstanbul Üniversitetinin profesoru Nəzmi Ağıl yazır. Əsgər Zeynalova cəmisi 15 dəqiqə vaxt ayrıldığı üçün biz tanırıq. Biz onu saatlarla dinləməyə hazırıq. Sankt-Peterburg Dövlət Üniversitetinin katedrə müdürü, tarix elmləri doktoru, profesor, Rusiyanın əməkdar elm xadimi Boris Alekseyeviç Starkov. Əsgər Zeynalovun İrəvan Ziyalıları kitabı məlum tarixi dövrlərə, yəni 20-ci ilə qədər, əhalisinin əksəriyyətini təşkil etmiş azərbaycanlılara və İrəvanın tarixinə həsr olunur. Bundan əlavə müəllif kitabın hər səhifəsində vurgulayır ki, İrəvan azərbaycanlıların qədim şəhəridir. Professor Əsgər Zeynalovun İrəvan Ziyalıları kitabı ilə tanışlıq müəllifin hər sətirdə doğma torpağına məhəbbətini əyani surətdə təsdiq edir. Sankt-Peterburg Dövlət Üniversitetinin profesoru Aleksandr Anatolyeviç Sadiçenko yazır. Əsgər Zeynalovun İrəvan Ziyalıları kitabı bir daha təsdiq edir ki, İrəvan azərbaycanlıların qədim, əski, köhnə yaşayış məskənlərindəndir. Əsgər Zeynalovun bu əsəri İrəvan ziyalılarına bir afiyədir. Hörmətli tədbir iştirakçıları, həqiqətən Əsgər Zeynalov təkcə pedagog deyil. Bizim hörmətli professorumuz dedi, onu biz həm tərcüməçi kimi, həm publisist, həm filolog, həm ədəbiyyatşünas, alim kimi tanıyırıq. Əsgər müəllim, Azərbaycanda fransız ədəbiyyatı alimlərinin arasında ölçəkçisi olan alim. Əsgər müəllim, mən bu qısada təbrik etdiyimdə nə demək istəyirəm? Ən əvvəl sizin hal-hazırda yaradıcılığınızın çağlayan vaxtıdır. Sizə can sağlığı arzulayıram. Qələminiz iti olsun. Mən bilirəm ki, siz ürəyinizlə, qəlbinizlə bu xalqa, bu millətə bağlı bir insansınız. Və bundan sonra da yaradıcılığınızda həmin o temki aşağı salmamaq arzulayıram. Bir daha ürəkdən təbrik edirəm. İndi isə təbrik üçün söz verilir akademik Budaq Budaqova. Yaxşı sənətçidir. O həm də Ermənistanda olan Azərbaycanlıların, Azərbaycan ziyalılarının tədqiqatçı, təbliğatçıdır. Bu baxımdan əlbəttə onun o elmi yazılığı, elmi əməyi əbəhsizdir. Çünki İrəvan bizdən uzaqdır. İrəvanlar da indi əsasən burada yaşayırlar. Oranın qayda qalmaq, orayı yazmaq, eləmək olduğunu olan ziyalıların bilavası borcudur. Bu borcuda deməli bizim əzizimiz İbrahimiz layiqincə yerdə yetirir. Onun yazdığı əsərlər ancaq oxucuların hamısının ürəyindən olur və biz Fransa ədəbiyyatından, Fransa ədəbiyyatının ulduzları ilə yaxından tanış olmama bizə yaxından kömək edir. O baxımdan əlbəttə bunun elmi yaradıcılığı,
elmi yolu mühüm bir emek kəşf edilir. İndi bizim yübiler ümumiyyətlə bu bir çox əsərlərində o Ermənistanlar olan ziyarlar haqqında geniş məlumat verir və onlara o cümlədən də İravan ziyarları adlı kitabında ben burada elbette Bakı ziyarları, İravan ziyarları görüp birbirinden ayrı başlamıyorum. Ama herhalde o garipte kalan bir Respublikanın burada olan görüşen bir şartların okuduklara satılması, yazmalı verilmesi çok mühim muamelerden bir ben yübiliyarı sizin təbriklərə qoşulmaq təbrik edirəm. Ondan sağlıq arzulayıram və elmi yaradığında yeni-yeni uğurlar arzulayıram. Sağ olun. Çox sağ olun, Budaq müəllim. İndi isə təbrik üçün söz verilir Azərbaycan Dilli Universiteti Azad Həmkarlar Komitəsinin sədri Misgər Məmmədova. Xüsusi təşəbbüs göstərən bir dövlət insandır.
Mən də bu xəlifi günlər adından sizi təbrik edirəm. Ailəmizi təbrik edirəm. Yəni qonaqlara deyirəm, siz xoş gəlmişsiniz. Gəldiyiniz ki, o mərasimdə görüşdüyünüz insan isə əvvəlsiz, dəyərsiz bir insandır. Bir dənə də faktiyib keçirəm. Fəaliyyətli mən bu yaxınlarda bir seminar təşkil etmişdi. Əsker az qalmışdı Bizans imperiyasına. Nə qədər var, hamısa necə verilərsin? Dedim, əsker bu qədər olmaz da bəs. Azərbaycan Dillər Üniversitesinin Ümumi Dilçilik Kafedrasının profesörü Fəxrəddin Veysəliyə. Əziz dostlar, hörmətli qonaqlar, tələbələr və həmkarlar. Mən əsgər müəllimə, misgər müəllimə fəxr olar. Tələbə kimi baxmıram, dost kimi, yoldaş kimi, vətəndaş kimi, həmkar kimi yanaşıram. Onu deyim ki, yaxınlarda qeyri-adi bir şəraitdə belə bir qərar qəbul elədim ki, mən əsgər mənim haqqında bir məqalə yazdım. Əsgər bəy haqqında qeyri-standart düşüncələr. Yəni, burada deyilən əsərləri, kitabları, əsgər mənim fəaliyyəti, mən çalışdım ki, o məqalədə, o düşüncələr adı altında ümumiləşdirim, verim. Çox təəssüf ki, məqalə bizim Paymlot qəzisində verildi, orada tamam çap olunmadı, kəsildi, götürüldü. Sonra biz onu 525-ci qəzisində verdik, orada da yenə kəsdilər, doğradılar. Yəni, orada əsas fikirlər vardı ki, onlar qayçılandı. İndi bu yaxınlarda bir nəşriyyat orqanı mənə söz verir ki, həmən məqaləni olduğu kimi çap edəcək. Mən orada nə yazmışdım? İstəyirdim, ondan bağlı bir iki kəlmə deyim. Mən yazmışım ki, əsgər müəllim səmimidir, mehribandır. Yaxşı, doğrudan da yaxşı ziyalıdır. Həmin o kitablarında İravan ziyalıları mən də oxumuşam, hara gedim, qatar, onu da çox belə oxumuşam və hiss edəmişəm ki, əsgər müəllim ürək ağrısı ilə vətən torpağına yazır. Vətən işğal olmuş, tapdaqlar altına qalan torpağına yazır, özdə ağrı ilə. Bir yandan istəyir ki, onu başa düşsünlər, doğrudan da belə bir torpağımız, belə bir elimiz, obamız olur. Digər tərəfdən bugünkü vəziyyəti çatdırmaqdır. Mən həmişə oxucuları çatdırmaqdır. Mən həmişə belə bir şuar irəli sürürəm ki, insanlar var ki, iddiası ilə qabiliyyəti üst-üstə düşür. İnsanlar var ki, iddiası ilə qabiliyyəti üst-üstə düşür. İkinci kateqoriya aid olan insanları mən bədbət desəm. Amma birinci kateqoriyadan olan insanlar, iddiası ilə qabiliyyəti üst-üstə çox adamlar dünyanın ən xoşbəxt adamlarıdır. Mən elə hesab edirəm ki, əsgər müəllimdə iddia ilə qabiliyyət tamamilə üst-üstə düşür. Çünki əsgər müəllim doğrudan da ancaq iddiasında oldu ki, vətənimiz azad olsun, torpaqlar azad olsun, elə orada fəaliyyət göstərə və s. Bu onun iddiasıdır. Yüksək vəzifəyə irəli yüksəklərdə uçmaq. İddiası onlarca yaratılığına keçir. Qabiliyyəti də ki, göz qabağındadır, görürsünüz. Mən əsgər mənim dəfələrlə iclaslarda, simpozyumlarda görmüşəm. Bizim İlmi Şuranın Müdafiə Şurasının üzvü kimi onun fəallığını görmüşəm. Yəni, əsgər mənim haqqında bir ziyalı kimi, bir müəllim kimi çox şey demək olar. Bu da bizim hörmətli Cəlil müəllim yaxşı bir söz dedi. Mən istəyirəm, onun ipindən, ucundan tutam. Doğrudan da bugün auditoriyada müəllimin qəbul edəməyən, o müəllim ki, auditoriyada qəbul olunmur, o müəllim ki, auditoriya tərk edə bilmir, həzm edə bilmir, ondan müəllim olmaz. Mən elə hesab edirəm ki, əsgər müəllim auditoriyada da, rəhbərliyə etdiyi kafedrada da, dostlarının arasında da həmşə öz şəxsiyyətli müəllimliyini gözləyən adamdır. Mən bura gələndə fikirləşdim ki, əsgər müəllimə nə hədiyə edə bilərəm. Çox götür qoyulədim, maddi, qeyri-maddi, mənəvi. Sonradan qərara gəldim ki, mənim o yazdığım məqalə əsgər müəllim yubileyi üçün ən böyük hədiyədir. Amma maddi baxımdan, mən özüm sonra düşünüb bir yol tapa bilərəm. Əsgər müəllim, siz təhər çəkdən, daha sağ olun. Bir dəqiqə qalan qalan.
Çox sağ olun Fəxrəddin müəllim. İndi isə təbrik üçün söz verir Azərbaycanın xalq artisti Arif Qaziyevə. Kəmiyyət heç vaxt tədrisdə əsas götürülmüyübdür, keyfiyyət məsələsidir.
Əsgər müəllim haqqında ədəbiyyat şünas kimi, folklor şünas kimi, tərcüməçi kimi, ümumiyyətlə, filologiyanın ədəbiyyat budağından çox danışıldı. Ancaq mən dilçiyəm, amma o, fransız dilinin praktik qramatikası kafedrasına rəhbərlik eləyir. Bu da dil kafedrasıdır. Deməli, Əsgər müəllim təkcə ədəbiyyatşünas kimi özünü göstərmir filologiya sahəsində. Eyni zamanda dilçi kimi və təbii ki, həmkarım olduğu üçün devrəm, inanıram ki, o rəhbəri etdi kafedranın bütün əməkdaşlarının dərin hörmətini qazanıb. Bir dəfə, keçən ay burada bir prezentasiyada oldum Əlifbərzadənin. Çox gözəl prezentasiyası oldu və bu ikinci gəlişimdir, yubiley mərasimində. Mən inanıram ki, Əsgər müəllim. Əsgər müəllimin bir cəhətini qeyd eləmək istəyirəm ki, dünyamın müəllim onun dünya alimləri, xarici alimlər haqqında, onun yaradıcılığı haqqında fikirlərindən danışdı. Amma təbii ki, danışmayanlar çoxdur, ona görə ki, əsərlər oxunur, xaricdə əsərlər yayılır, oxucuların sayı ilbəyil, nəsil-nəsil dəyişir. Amma müəllifimizin görmədiklərini, təbii ki, onların fikirləri bəziləri mətbuatda getmiş olsa da, olmasa da, fikirlər oxucuların qəlbində qalır. Mən düşünürəm ki, Əsgər müəllimin əsərlərini oxuyan yalnız onu xoş təəssüratlarla xatırlayır və fikirlərində olan hər bir düşüncəyə, hər bir müəllif yönümünə özlərin münasibətinin də gəlmək şərti ilə yalnız işıqlı bir istiqamətə gün götürürlər. Əsgər müəllim, bugün biz sizin 60 illik ziyanınıza tutlaşmışıq. Gün o gün olsun ki, bugün bir illərin sayı yüzə və ondan yuxarı geçsin və burada oturan iştirakçılarla həmin yubiley iştirakçısı olsunlar. Mən sizə can sağlığı arzulayıram. Arzulayıram ki, uğurlarınız ilbəy artsın və təbii ki, səmimi insanlar, sizi sevən insanlar da bu uğurlarınıza sevinsinlər. Təşəkkür edirəm. Gülçöhrə xanım. Tədbirin rəsmi hissəsinin artıq sonuna yaxınlaşırıq. Təbii ki, böyük bir məmnuniyyətlə bugünün qəhrəmanı yubilyar Əsgər Zeynalova söz vermək istəyirik. Buyurun. Əziz dostlar, əziz tələbələr, həmkarlar, qohumlar. Tanrının bu günə min şükür ki, bugünkü günü, bugünkü şəraiti bizə yaratdı və biz bir yeri yığışdıq, görüşdük. Bu tədbirin keçirilməsi üçün onun birbaşa təşəbbüskarı olmuş Azərbaycan Dillər Universitetinin rektoru, millət vəkili professor Səməd Seyidova öz dərin təşəkkürünü bildirirəm. Bu iş elə də ilk baxışda görünür ki, bəlkə asanlıqla hazırlanıbdır, yox. Bu işin sizə olanlar bilirlər ki, o qədər də asanlıqla hazırlanmıbdır. Ələddin mənim nəqdər gəlcək zəhmət çəkibdir. Bu zəhmətə görə Ələddin mənim, mən sizə xüsusi minnətlərlə bildirəm, çox sağ olun. Nə qədər hər dəqiqə zəng, məsələn, filanın məsələ nə yerdədir, filan şərək nə yerdədir, kimlər hazırdır, bütün hamısının çox diqqətlə belə rəhbərli edibdir. Böyük narazılıqdır. Müəllimlər var ki, görürsən ki, biz müəllimlər bir-birimizi tanımırıq, ayrı-ayrı kafedralarda tanımırıq. Ancaq elə bir adam var ki, bütün universitet tanıyır. Bu da bizim bugünkü aparıcımız Aycan xanım. Bizim bütün bu tədbirlərin aparıcısı, bu slaytı hazırlayan Azər, Pərviz və sizi xoşal edəcək
yavrumlar, bunların hamısına teşekkür bildirin. Hava böyle, böyle güneşli oldu, bu da bizim bir talihimizdi. Ve bu güneşli günde bizi isteyen adamlar muhtelif yerlerden, muhtelif ilim merkezlerinden teşrif buyurup geldiler. Bütün bunların hamısına ben teşekkür bildirin. İlkin olarak beni tebrik eden yazılar gidipti. İlk yazını belli, Fakreddin benim yazıptı. Özü büyük bir yazı yazıptı. Özün dediği için gayri adi bir tersle. Fakreddin benim ben teşekkür bildirin. Yazısılar biri tebrik etti, Şahin Halil'i bir yakışık mekale yazıptı. Ona teşekkür bildirin. Temur Eymedov, büyük alimimiz, Rütka Gazetesi'nin başında durup, büyük bir mekale yazıptı, şiddet etti. Özü burada olması da ona teşekkür bildirin. Beli Basar gazeti, çok büyük bir mevbele, buraya sıkıntı mevbele neşir ettirdi. Ona ben teşekkür bildirin. Ve faaliyetin parasında değildi. Bu bir şeyde kaydedilmesiyim ki, demek ki iki filmde benim emeğim olmuştu. Bu günlerde yakın ki baktıysak siz ki, Meryem Seferzun benim özüm iştirak edebilmedim. Üçüncü film gösterdi, Mustafa Bey Topsubaşı filmi. O filmin yaradan burada da bizim çok hürmetli rejissörümüz Yalçın Efendi. Yalçın Efendi. Yalçın Efendi. Ve orada Yalçın benim bir tevzekör rakım. Belki de biraz benim seni bu kadar yakışı düşünüyor. Elime mekanını eledim imkanın dahilinde. Orada kutsi gidip ki bu filmin ersen gelmesi için Profesör Esker Zeynalova öz teşekkürümüzü bildirdi. Budaklarım sizin budaklarınız o kadar soktur ki bundan sonra da çok şahane olasınız. Ömrüm bu müdür iş sahında, bu yaşında siz zeynet seçmiş şerifsiniz. Bu otak olduğundan da kat kat artık ışıklanıktı. Ben sıkışçıların hamısına öz teşekkürümü bildirim. Ben ona göre teşekkürümü bildirim ki ben uzun iller idi ki kovumların hamısına demiş hep gelirdiler. Ekseriyeti kovumlarım geldi. Ben uzun iller için onlara dedim ki, ben ağırlı adamım, ben sabahlı adamım, ben mederdim, bunlar inanmırdı. Bu boyda alimler, dünya şartlarına falan dedimler ki. Sağ olun, bu gün siz onlara çok seligeli bir ders veririz, iki kere iki. Tabi bunlar bu gün tayinlandılar ki, bu böyle akademik budak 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 yalan demiş ki, dünya şartlarına alimler yalan demirler ki. Ve bu tedbir için hemşe böyle beni yakının desteği olan, senli olan Aziz İstehlik Kafedramı, onun üzvülerin hamısına da ben bir ayrıca teşekkürümü bildirmek isterim. Bir daha dedim sıkıştıların hamısına ayrı ayrı da öz teşekkür bildirim. Mustafa Zeynep benim kitabı ön söz yazıldı. Sefabetini esir gememişti. Ben bir daha esir gemedi. Ve bütün bunlardan sonra o kadar böyle boynuma güç koymuyoruz ki hiç bilmiyorum. Bundan sonra ben izleyeceğim. Bazı aziz terbeler, unutmayın ki sizlerde. Gerçi unuttum buradan. Bütün bunlarda bu kadar çiçeğime güç koyduyuz. Ala toranım hele. Al güneşin doğacak, gelecek, nurlu zehir. Ey dostlarım helalik, müəllimlərim helalik, həmkarlarım helalik, qohumlarım helalik, tələbələrim helalik, qələbəli alqışlı yaxın günlərə qədər biraz gözləyin məni, biraz gözləyin məni. Bu məclisimizin bu yerində səhər çağı, layla gəlir İslam'a nəfəsilə ömrümüzə, biz muğama qayıdırıq. Dərk edirik, həyat adına bir hikməti, eşiylə, yoxşuylə, biz muğama qayıdırıq. Səmət xanım, çox oxuna gəlir. Büyük bir elmi praktiki konferans gelir, o konferansı
Azərbaycan Respublikasının Prezident Administrasiyasının rəhbəri hörmətli Ramiz müəllim aparır və həmən konferansda mən xahiş edirəm, əliş, sizin də qızım əliş. Həmən konferansda bütün Azərbaycanda akreditə olunmuş səfirlərin iştirakı ilə Azərbaycanda xarici təşkilatların nümayəndələri ilə Azərbaycanın inkişaf yolu müzakirə olunur. Və ən sevindirici, ən vacib olan məsələlərdən biri çıxış edənlərin hamısı bir mənalı Azərbaycanda inkişafın ən yüksək səviyyədə dünya ölkələrindən müqayisədə nə dərəcədə yüksək olduğunu olduğundan aləqədər sübutlar, məsələlər, faktlar ortaya qoyub müzakirə edirlər. Və bu faktlar içərisində ən əsası, ən vacibi də təhsilə, elmə münasibətdir. Mən hesab edirəm ki, bugün bizim universitetdə bu gözəl insanın işığına yığılmış həm ziyalılar, həm tələbələrimiz məhz bu respublikada gedən proseslərin, belə deyək, canlı iştirakçılarıdır. Ona görə ki, heç vaxt, heç bir dövrdə Azərbaycanda elmə, təhsilə belə bir diqqət olmamışdır. Azərbaycanda həmişə alimlər olub, həmişə mütəfəkkirlər olub, həmişə Azərbaycanın ən gözəl, ən yüksək səviyyəli oğulları təhsillə, elmlə fərqlənib. Ancaq bu təhsili, elmi qiymətləndirmək, istiqamətləndirmək, dəstəkləmək, gənclər üçün bir nümunə kimi göstərmək bugün Azərbaycanda dövlət siyasətinə çevrilir. Budur ən vacib məsələ. Valla, mən tam səmimi deyirəm, əsgər müəllim üçün bu yübülə heç lazım da deyil. Əsgər müəllimi Azərbaycanda, Azərbaycanın kənarında, universitetlərdə, təbii bizim universitetlərdə, ən yüksək səviyyədə bilirlər, hörmət edirlər, kitablarını oxuyurlar, kitablarından öyrənirlər. Ancaq bu yübüley gənclərimiz üçün də lazımdır. Ən vacib gənclərimiz üçün lazımdır. Ona görə ki, onlar baxıb elmə qovuşurlar. Onlar baxıb təhsilə qovuşurlar. Niyə qovuşurlar? Ona görə ki, bu insanın həyatı bir nümunədir. Zəhmətlə, öz üzərində işləməklə, dünyanın ən çətin dillərindən biri olan fransız dilini öyrənərək, onun mədəniyyətini mənimsəyərək, başqa mədəniyyəti öyrənərək, Azərbaycan mədəniyyətini yüksək mərhələlərə qaldıraraq, Azərbaycanda, Fransiyada təbliğ edərək özünü sübut etmişdir. Sübut etməyin yolu isə başqalarına özünü göstərmək deyil. Sübut etməyin yolu özün üzərində işləməkdir. Heç nəyə fikir verməmək. Öz üzərində işləyərək, öz fikirlərini inkişaf etdirərək, öz əsərlərini yazaraq, öz fikirlərini başqalarına çərtəqdim edərək, sən özünü də, təmsil etdiyin milləti də, işlədiyin qurumu da inkişaf etdirirsin. Bugün əsgər müəllimin timsalında Azərbaycan elmi böyük bir inkişaf yolu keçmiş bir elmdir, keçmiş bir tarixdir. Ona görə ki, bugün əsgər müəllimin yazdığı, yaratdığı, bizə təqdim etdiyi əsərlər, kitablar bir nümunədir. Xalqın tarixidir. Özü də əzilmiş, həmişə problemlər içərisində olmuş, başa düşülməyən, yerlərindən qovulan, didərgin salınan Azərbaycan xalqının bir tarixini yaradıb bu insan. Ona görə biz yalnız Azərbaycan Dillər Universitetinin professorunun bir yübüleyini keçirdik. Biz Azərbaycan tarixinin çox incə, vacib, ağrılı, qəmli, qanlı tarixin ən vacib səhifələrini yazan bir insanın yübüleyini keçirdik. Məhz onun fəaliyyəti və yaradıcılığı əsasında Azərbaycanda bilinməyən alimlər bilinib, Azərbaycanda tanınmayan şairlər tanınıb, Azərbaycanda, Azərbaycan tarixində məkanı, yeri məlum olmayan məkanlar müəyyən olunub. Bugün Azərbaycanda çox vacib bir proses gedir. Biz nəinki özümüz özümüzü dərk edirik. Biz dərk edirik ki, Azərbaycan doğrudan da böyük bir Azərbaycandır. Azərbaycan yalnız bugünkü sərhədlərə, sərhədlər içərisində olan Azərbaycan deyil. Azərbaycan bugünkü bizə düşmən düşmüş Ermənistan adı altında dırnaq arası
dövlətin yerləşdiyi bir Azərbaycandır. Azərbaycan bugün bütün dünyaya sübut edir. Vaxtilə bizim xoş niyyətimiz əsasında, bizim onlara verdiyimiz müstəqillik əsasında onlar dövlət yaradı. Sonra isə bizə qarşı fəaliyyətə başlamışdır. Bunların hamısını gənclik bilməlidir. Bilməlidir ki, xoş münasibətin, yaxşı münasibətin də həddi olmalıdır. Bilməlidir ki, sən başqalarını sevərək gərək öz millətini sevəsən. Bilməlidir ki, bugün dünyada gedən proseslər Azərbaycanda gedən proseslərlə üst-üstə düşür, paralel şəkildə gedir. Və biz öz ölkəmizi, öz dünyamızı, öz Azərbaycanımızı inkişaf etdirmək istəyiriksə, belə bir insanları qeyd etməliyik, yüksəltməliyik, onlar haqqında fikirləşməliyik, onların yübileylərini keçirtməliyik, onların kitablarını nəşr eləməliyik, onların alim kimi Azərbaycanda və Azərbaycanın kənarında təqdim etməliyik. Bunlar hamısı onun işi deyil, bizim işimizdir. Rəhbərliyin, Dillər Universitetinin, alimlərin və sizin tələbələrin işlərinizdir. Mən heç bilmirəm, sözün açığı biz bir hədiyə də hazırlamışdıq. Hədiyə verildi, verilməyib əlim, məni gözləyirsiniz. Onda o hədiyəni də gətirin, o hədiyəni də verək. Bu insan həmişə yazır. Müasir dünya isə bilirsiniz nəylə? Kompüterlə, notebooklarla. Ona görə biz də belə fikirləşdik ki, bu kişinin bir notebook olsun. Yalnız qələmlə yox, müasir texnologiyalarla yazsın. Ola bilsin, sabah görsün, siz əsgər müəllimi Facebookda ya Twitterda ya. Mütləq, onu çox bağışlayın. Bizim tələbələr necə alınmışsın? Təbrik edirəm əzizim, öpürəm səni. Bir də bundan yanaşıb bir məsələni də qeyd etmək istəyirəm. Burada da bizim ürək sözlərimiz də hamısını yazmışıq. Gələk belə göstərəm. Ancaq yaraşıb bu, 60 yaşı, 40 yaş, 35 yaş olar birisi. Fərq yoxdur, neçə yaşın var sənə. Səs qəlbin cavan olsun. Əskər müəllim, yaşın nə fərqi var ki? Çox gözəlsin. Əskər müəllim həmişə cavandır. Niyə cavandır? Ona görə ki, bunun bir sirri var. O, yaradcılıqla məşğul. Burada yaradcılıqla məşğul olan insanlar çoxdur. Və yaradcılığın bir üsiyyəti var. Mən də mənə yaradcılıqla məşğul olurum. Ona görə ki, mən də qocalmaq istəmirəm. Yaradcılığın da bir üsiyyəti var. Yaradcılıq heç vaxt qocalmır. İstəyir 100 yaşında olsun, insan yaradcılıqla məşğuldursa, o həmişə cavandır. Ona görə ki, yaradcılıq yenilik deməkdir. Yenilik isə köhnə, qoca olur. Yenilik həmişə cavandır. Bununla yanaşı, deməliyəm ki, Azərbaycan Respublikasının təhsil naziri, hörmətli Misir müəllim, o da iclasdadır, o da bu saat. Mən orada qarşı gəlmişəm, bilmirəm, axırın nə olacaq. Zeynalov Əskər Məmmədoğluna Azərbaycan Respublikasının qabaqçıl təhsil işçisi döş nişanından təltif etmişdir. Evo da 3 kisi kuladı.
yıl sonra heç deyirəm mənə gəlir ki, bu fərqli fərmanı sizə çatdırmalı. İndi çap edəm. Bu tabloda deyirəm, həm kədər var, həm ayrılıq var, həm ölü gəlir. Bütün qohumların hamısını dəvət etmişəm. Gün yox, müəyyən səsini. Mən bu bir 15-20 idi ki, bunlar hamısını dedim, mən ağırladım, bunlar inanmırdı. Mən sabahdadım, bunlar inanmırdı. Mən hörmətdədim, bunlar inanmırdı. Dedim, bu böyle de akademik pedagog ya, yalan deyil, bu böyle de. Bu böyle de dönüş şöhretli alimler, yalan deyil. Yaxşı, bəs parlamentar arası komisyonun sədri, Avropanın Aşbağ'ın içi fizde, bu da yalan değil. Əsgər müəllim, bir daha sizin ömrünüzün 60-cı baharını bütün burada yaşayan qonaqlar və tələbələr adından səmimi qəlbdən təbrik edirik. Sizə can sağlığı, uzun ömür arzulayırıq. Həmişə qələminiz it olsun, heç vaxt ruhdan düşməsin. Və sizin kimi ziyalını Allah biz gənclərə, tələbələrə çox görməsin. Beləliklə icazəniz.